Xahiş edirəm. İskəndər İsmail yazır. Əza müəllim, demək istədiyini hiss olunur ki, dilinə gətirməyə çətinlik çəkir və ya demək istəmir. Əza müəllim çox rahat şəkildə, dəyərli İskəndər bəy, burada nə lazımdır, hamısını deyir əziz qardaşım. Narahat olmayın. Yəni, Əza müəllim nə lazımdır, nə efirdən deyiləsi mümkündür, biz buradan deyirik, əziz qardaşım. Heç bir narahatçılıq da yoxdur. Əza müəllim inşallah kimdənsə asılacağı və ya da ki, qorxacağı yoxdur, əziz qardaşım. Ümumiyyətlə, elə hər birimizin, mənim də, Əza müəllimin də, dəyərli İlqar bəyin də, o biraz insanlar bilirsiniz, biraz başqa cürə fikirləşirlər. Elə düşünməyin, əziz qardaşım. Zaman göstərər, dəyərli dostumuz da bizə qatılıb, onu da salamlayırıq. Digər dostlarımız var burada, yeni yazanlar, əziz dostum, yazın, suallarınızı yazın, Əza müəllimdən bir yerdə biz o suallara cavab verəcək. Artıq verilişimizin 45 dəqiqəsi, vaxt necə gəldi, elə ömürdən gedir Əza müəllim. 45 dəqiqəsi artıq arxada qalıb. Yenə də deyirəm, bizi bu dəqiqələrdə 450-yə yaxın tamaşası izləyir. Bəyənmə sayı çox azdır. Dəyərli dostlar, bəyənin, paylaşın ki, axşam saatlarında, sabah, birisi gün biz burada səslənən fikirlərimizi daha çox dostlarımız, indi bu dəqiqə iş günüdür, yəni işdə olan var, nə bilim, növbədə olan var. İnşallah onlar da axşam ya sabah boş vaxtları olanda, bu verilişə baxanda, bu verilişdən özləri eşitmək istəyirəm. Bu hərbi qulluqçuların pensiya təminatı haqqında qanunun, yəni qayıtmasına doğrudan da ehtiyac var, elə deyəcək mən. 100%. Mən bunu hər zaman deyirəm, indi sizin də yəni bir peşəkar kimi uzun illər yəni bu dövlət üçün, bu xalq üçün çalışmış insan kimi mütləq mənada biz o qanunun bərpa olunmasına çalışmalıyıq, elə dəz qanar. Üzeyir bəy, o gec-tez qayıdacaq. İmtihası onu necə deyirlər, mütəxəssis yox taparıb cənab prezidentin qabağına qoymağa ki. Çox təəssüf. Cənab prezident bu hərbiçilərlə bax Allah canı sağ 44 günlük müharibə oldu. Bu tək 44 gün döyüşdülər. İndi onlar o qədər fəxrlə danışırlar ki, biz isə 30 il döyüşdük, çalışdıq, vuruşduq, ölənimiz öldü, qalanımız oldu. 30 il ərzində məsələn biz o ab-hava ilə yaşamadıq ki, belə, çünki başımız aşağı idi. 44 gün Allah canlarını sağarsın, oldu müharibədir, 44 gün gəldi, keçdi, qələbəmizi də qazandıq, Allah ordumuzu da var eləsin, prezidentimizi də var eləsin, dövlətimizin ən birinci dövlətimizdir. Vəzifəsi gəldi, gedərdi, bəli, gün, bəli, kim də varsa, bəli, da kim yoxdur. Hərbidən dövlət hərbini sevməlidir ki, Üzeyir bəy, mən dövlətimdən nə istəyirəm? Mən mütəxəssisəm. Dövlət mənə, o xərci mənə dövlət çəkib, oxumuşam. Xarici dövlətlərə də yollayıb, kurs keçmişəm, kurslar keçmişəm. Yaxşı, sən idarə rəisisən, niyə görə düşünmürsən ki, mən onsuz da təqayyətimi alıram. Mən ora gedib o çağırmırsan ki, o sənin yeni təcrübəni bölüş, hə? Gənclərlə. Gənclərlə bölüşəm, bilmədiyin öyrədəm. Niyə görə o İranda o hadisələr baş verir? Həmən bu məsələdir. Onun mütəxəssisi yoxdur. Onun mütəxəssisi olsaydı, həmən mütəxəssisləri belə opşub, yığışdırıb bir əllə çıxardıb çölə atırlar, sonra da istifadə eləmirlər. Orada bir dəvət elə çıxsın, bir baxsın, gəlsin, deyən ki, gəl bu sahədə gənc müəllimdir, yanında keçsin 10 gün, 5 gün. Sizdən pul istəmirik, bir şey istəmirik, bir dövlətimiz üçün də. Həm də biraz insan yaşlaşdıqca biraz insan köyrək olur, deyir, mən bu qədər xidmət çəkdim, məni bir sahə salan da olmadı.